Mütləq, bugün mən sizə ikinci isə 2019 fizika test suplosundan bir nömrə situasiya məsələsini həllə tanış edəcəm. Məsələn, şərti belədir. Şagird naqillərin ayrıca və paralel birləşmə qanunluqlarını öyrənmək üçün şəkildə göstərildiyi kimi elektrik dövrəsi yığı, rampların hər birinin müqaməti indir. Burada dövrənin sistemi burada göstərilib. Gördüyünüz kimi burada 4 lampadır. Lampalardan ikisi ayrıca birləşib, 2 lampa isə paralel birləşib, sabit cərəyan dövrəsinə qoşulub. Birinci halda göründüyü kimi çevirici hasarın köməklə yalnız ayrıca birləşmiş 2 lampa dövrəyə qoşulur, amma paralel birləşmiş 2 lampa isə dövrədən ayrılır. Bizdən soruşulur ki, hasarın hansı vəziyyətində dövrənin ümumi müqaməti ən böyükdür. Aydın məsələ ki, hasarın bir vəziyyətində lampalar ayrıca birləşdiyinə görə bilirik ki, lampalar ayrıca birləşdiyinə görə ümumi müqamət ayrı-ayrı lampaların müqamətlərinin cəminə bərabərdir və lampaların müqaməti eyni olduğuna görə və 2 lampa iştirak etdiyinə görə ümumi müqamət burada 2 el olur. Amma əgər biz açarı 2 vəziyyətinə gətirsək isə, açarı 2 vəziyyətinə onda arzı birləşmə 2 lampa dövrədən ayrılır. Yalnız dövrə, bu deməli 2 paralel birləşmiş lampa dövrəyə daxil edilir və bu halda isə ümumi müqamət el 2 bərabərdir. Yəni bir lampanın müqaməti bölünsün olan sayına. Yəni, göründüyü kimi lampalar ayrıca birləşəndə ümumi müqamət böyük olur, amma paralel birləşəndə isə ümumi müqamət azalır. Sonra, iki açarını bir vəziyyətindən iki vəziyyətinə keçirəndə amperimetrin göstəricisi dəyişər. Əgər açarın bir vəziyyətində, deməli, ümumi dövrəsi 10 qanun tətbiq etsə, I1 bərabərdir, U bölünsün 2 eldir, amma iki halında isə I2 bərabərdir, U bölünsün 0.5 el olur. Əgər bunlar tərtəbə bölsək, I1 bölünsün I2 bərabərdir, U bölünsün 2 el, buradan da 0.5 el bölünsün U-ya. Buradan U-lar ixtisar gedir. Əgər bunu biz yazsaq, I2 bölünsün I1, onda alınır, 2 bölünsün 0.5, bu da olur 4. Deməli, alınır ki, I2 bərabərdir, 4, I1-ə. Deməli, iki halında ümumi cərəyan amperimetrin göstərişi bir halındakı amperimetrin göstərişindən 4 dəfə böyük olacaq. Sonra, K açarının bir vəziyyətində dövrədə ayrılan güc 200 watt olarsa, iki vəziyyətində ayrılan gücü hesablayın. Hər iki halda deməli, dövrə sabit gərginin bənbəyinə qoşulur. Əgər biz sabit gərginin mənbəyi gücün düsturu birinci halda P bərabərdir, U kvadratı birinci halda ümumi müqamət 2 evdir, ikinci halda isə P2 bərabərdir, U kvadratı bölünsün 0.5 elə. Əgər bunları biz tərə-tərə bölsək, onda P1 bölünsün P2 bərabərdir, U kvadratı bölünsün 2 el, 0.5 el bölünsün U-nun kvadratı. Burada da ixtisar gedir. Sonra, əgər biz bunu yenə də P2 və P1 kimi yazaq, onda alınır 2 bölünsün 0.5, burada alınır 4. Əgər P2-ni tapsaq, P2 bərabərdir, P1 vurulsun 4-ə. Bərabərdir. Deməli, birinci halda güc. Deməli, 200 watt olduğuna görə, yalnız 4 vura 200 watt, bu da bərabər olunur 800 watt-a. Deməli, iki vəziyyətində ayrılan güc olur 800 watt.